Gün ərzində enerji azlığı və halsızlığın altında qida yata bilərmi? Qidalardan asılı ola bilərmi belə bir hal? Sözsüz ki, ola bilər. Burada bir neçə ssenariyə baxa bilərik. Ən başlıcası, təməl prinsipi, enerjini biz qidadan alırıq. Bir insan gün ərzində az yeyirsə, çox az yeyirsə, az-çox nə qədərdir, bu hələ də individual sayılmalıdır. Amma artıq elə bir toplumdayıq ki, fərqli səbəblərə görə sağlam olmaq üçün və s. acılıqlar, acılıq aralıqlı oruc və s. insanlar rəsmən bəlli miqdarlardan az yeyəcəksə, bu onların davamlı halsızlığına, enerji səviyyəsinin azlığına gətirib çıxardacaq. Digər böyük bir səbəb qidaların seçilməsi ilə bağlıdır. Fərqli qidalar bizim orqanizmimizə, immun sistemimizə fərqli təsir göstərir. Burada sitotoksik test, qida uyğunsuzluğu, qida dözümsüzlüyü testi olaraq bizə kömək edə bilər. Qidanın orqanizmə iltihab reaksiyasını göstərir və hətta siz normalda yediyiniz halda belə sizə uyğun olmayan qidalar rasionunuzda çoxdursa, bu iltihabı tətikləməklə o cümlədən sizi halsız və enerjisiz edəcək. Bunu da seçib, görüb qidaları rasionunuzdan çıxartmaq və icazəli qidaları, yəni dediyim kimi o sutkalıq enerjinizi təmin edəcək miqdarda, səviyyədə və balanslı şəkildə yemək vacibdir.